Ötən gün Oğuz şəhərində yerləşən otellərdən birində qonaq olan 57 yaşlı paytaxt sakini orada vəfat edib. Məlum olub ki, Sübhan Quliyev Oğuzda dostunun qızının toyunda iştirak edib və sonra gecələmək üçün otelə gedib. Bir qədər sonra o özünü pis hiss etdiyindən otelin əməkdaşına təcili tibbi yardıma müraciət etmək istəyib. Ona ilk yardım göstərilib, səhər Sübhan Quliyevə baş çəkməyə gedən otel işçiləri onu vanna otağında yerdə uzanmış vəziyyətdə aşkarlayıb. Onun meydi müayinə üçün aidiyyəti üzrə təhvil verilib. Qeyd edək ki, oteldə vəfat edən Sübhan Quliyev əvvəllər xüsusi xidmət orqanlarında xidmət edib. O, pensiyaya çıxdıqdan sonra 2020-ci ildən Dövlət Turizm Agentliyinin sədrinin müşaviri vəzifəsində çalışıb. Səhər bilmişəm, mən otağını döydükdən sonra. Otağın qapısını döydüm, səs səmir olmadı. 3-4 dəfə çağırmışam, qapını tıqqıldatmışam. Səs səmir olmadı. Qapını açdım, gördüm, qapı açıqdı. Otağa baxdım, çarpayıda heç kim yox idi. Gördüm, hamamdan səs gəlir, şırıltısı. Həmən yenə ayaq yolunun qapısını döydüm, çağırdım, səs səmir çıxmadı. Ehtiyatla qapını araladım, yerə uzanmış vəziyyətdəyim.